Hər vaxtınız xeyir olsun. Körpə balalarımızın sevə-sevə izlədiyi Harry Potter çizgi filmindən olan belə bir tortu sizlərlə də bölüşmək istəyirəm. İnanıram ki, körpəsi olan analarımız bu videodan da yararlanacaqlar. İndi isə keçək tortun hazırlanma qaydasına. Tortun bisküvitlərini və kremini əvvəlcədən hazırlamışam ki, videomuz çox da uzun olmasın. Bisküvitləri 18 diametr olan formada hazırlamışam. Tortun hündürlüyü 12 cm-dir. Çəkisi 2 kilo 200-dür. Qiyməti ilə bağlı yazmayın xanımlar. Çünki hər şəhərdə, hər bölgədə tortun öz qiyməti var. Odur ki, xahiş edirəm, bu barədə yazmayın. Bisküviti südlə islatdıqdan sonra üzərinə şokoladlı qaymaqlı krem əlavə edirəm. İnşallah bu yaxınlarda şokoladlı qaymaqlı kremində reseptini sizlərlə bölüşərəm. Bisküvitin resepti xanımlar var, daxil olub izləyə bilərsiniz. Üzərinə kremi malina əlavə edirəm. Bu bir zövqə görədir. Müştərim nə istəyirsə, mən də onu hazırlayıram. Əgər malina sevmirsinizsə, tortun üzərinə xırda, şokolad tikələri və yaxud da çərəzdən də istifadə edə bilərsiniz. Tortu axşamdan yığmışam, tort özünü səhərə qədər tutub. Həmişə deyirəm ki, xırda axşamdan yığılan tortun üzərində işləmək daha rahatdır. Tortu yığıb bitirdim. İndi isə tortun üzərini qanaşlayıram. Soyuq tortun üzərinə qanaş çəkərkən o dəqiqə qanaş bərkiyir. Xırda bisküvit tikələrini özünə çəkir. Əvvəlcə qanaşı yüngül çəkirəm. Soyuducuya yerləşdirəm. Biraz bərkikdən sonra üst qat qanaşını çəkirəm. 2 dəfə qanaşı ona görə çəkirəm ki, hər bir tərəfin ideal bir formada olur, möhkəm edir. Üst qat kremli və yaxud da şəkər xəmirini örtərkən şəkər xəmiri və yaxud da krem az gedir. İndi isə keçək tortun dekorlarını hazırlanmaqla. Əlimdəki şəkər kağızından hazırlamışam. Dəfələrlə sual verirsiniz ki, bunları harada hazırlatdırıram. Hamla yaşadığınız rayonda, şəhərdə, şirniyyət ləvazimatları satılan mağazalardan soruşun. Orada sizə deyəcəklər. Əksəriyyət vaxtı şirniyyət ləvazimatları satılan mağazada şəkilləri çıxardırlar. Balamızın 8 yaşı olur. 8 rəqəmini hazırladım. Harry Potter'ı şəkər xəmirin üzərinə yerləşdirirəm. Haradasa 2 mm qalınlığında şəkər xəmirini yaydım. Üzərini nəmləşdirdim. Sulamıram, nəmləşdirirəm. Əgər suyu çox olarsa, şəkilin rəngi qarışar. Odur ki, nəmləmək lazımdır. Sulamağı yox. Əlinizin altında hər hansı bir dilək varsa, onunla artıq şəkər xəmirini kəsib çıxardın. Budur artıq Harry Potter'umuz da hazırdır. Bunu da bir kənara qoyuruq. Və tortun üzərində yerləşdirəcəyim Harry Potter'un şərfini hazırlayıram. Yenə də haradasa 2 cm qalınlığında yayıram. Daha doğrusu 2 mm qalınlığında. Qırmızı şəkər xəmirini isə biraz da nazik yayıram. Çünki şərfin üzərinə qırmızı xətlər yerləşdirəcəyim. Əgər qırmızı şəkər xəmiriniz yoxdursa, qırmızı plamasterdan da istifadə edə bilərsiniz. Əlbəttə, plamasterda şirniyyata aid olan plamaster. Şərfin üzərini bir balaca nəmləşdirirəm və
Kırmızı şeker xəmirini yerləşdirirəm. Kənarlarındakı olanlar isə kəsib çıxardıram. Beləliklə, Harry Potter'ın şərfi də hazırdır. Kənarlarına saçaq qoyuram. İndi isə tortun üzərini kremləyirəm. Krem qaymaqlı kremdir. Bir damcı görək qatmışam. Kremi açıq mavi rəng alınıb. Spatula ilə hər bir tərəfinə krem çəkirəm. Sonra isə spatilla hamarlayıram. Boş qalan yerlərə yenidən krem doldururam. Və spatilla hamarlayıram. Əgər sizə belə çətindirsə, şirniyyat torbasına da kremi doldurub kənarlarına tortun vura bilərsiniz. Kənarlar artıq ideal bir formadadır. Üzərindəki artıq kremləri yığıram. Artıq tortumuzun hər bir tərəfi ideal bir formadadır. İndi isə keçək tortun üzərini bəzəməyə. Budur, Harry Potter'u tortun kənarına yerləşdirdim. Xanımlar, əgər şəkilləriniz sulaşırsa, mütləq və mütləq şəkilin arxasına ağ şokolad yayın. Əridin su hamamında və yaxud da mikrodalğalı sobada şəkilin arxasına yayın. Sonra isə tortun kənarına yerləşdirin. Onda daha möhkəm və daha ideal bir formada olacaq. Ərimə prosesi də getməyəcək. Bunu dəfələrlə məndən soruşduğunuz üçün mən də izah etdim. Və tortun kənarlarına mux əlavə edirəm. Muxun da hazırlanma qaydası kanalımda var. Daxil olub izləyə bilərsiniz. Tortun kənarlarına çox gözəllik verir. Harry Potter'un sihirli çubuğunu da yerləşdirdim. İsə tortun üst hissəsindəki dekorları yerləşdirim. 8 rəqəmini qoydum. Bu şərfi yerləşdirirəm. Balamızın adını təbrik ki, bütün hazırladığım dekorları tortun üzərinə yerləşdirdim. Sonra isə qızılı kandürindən istifadə edirəm. Bu da bütün fiqurları tortun üzərinə yerləşdirdim. Tortun üzərinə də biraz mirvari səpirəm ki, biraz da gözə çarpacaq olsun. Gözünüzün qarşısında belə bir tort hazırladım. Bu tortun da yekununa gəlib çıxdı. Fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız çox məmnun olaram. Like düyməsini basmağı unutmayın. Allaha əmanət olun. Yeni videolarda görüşənə qədər. Hələlik.